Elhamdülillahi vahda ve salatu ve selamu ala malla nebiye bada ama ba'd. Esselamu aleykum ve rahmetullahi ve barakatuhu. Sual verirler ki, oruç değilken yatma olar, olar. Yata Yani sen yorgun sansa bir ne saat, yanım saat, yatabilersen, eyb etmez. İnşallah orucu pozma. Veya sual verirler ki, oruç değilken insan özü, ruhuşun itirdi. Yani özünü itirdi. Oruç pozulur yoksa yok. Cavab budur ki, əgər qısa müddət olduysa, hələ orucdur. Özünə gəldisə oruç pozulmur. Yox, əgər 1 gün, 1 gün oruc ərzində ta gün şaxından batana can. Əgər özündə olmasa, oruc oruc sayılmır. O günü qəza eləyəcək. Amma məsələn, ta ki özündən getdi 10 dəqiqə, 5 dəqiqə, 1 saat sonra ayıldı, özünə gəldi. Hə inşallah oruc pozulmur. Həcisin yatmaqda Birdən yattsa oruc pozulmur. Hətta birdən yattsa ehtilam olsa. Məni gəlsə. Yenə oruc pozulmur amma boynuna qüsül vacibdir. Orucdaykən çimmək olar, çimmək olar. Dişləri təmizləmək olar məcunla. Olar. Ora oruc pozulmur oruc. Necə ki dastamaz alırsan ağzını yaxılırsan, burdunu yaxılırsan, oruc pozulmur. Ona görə də bu məsələlərdə inşallah baba cavab budur. الله سبحانه وتعالى بزي الشيخ فهد الله أرضنا السين والسلام عليكم ورحمة الله وبركاته